Herkese salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün 7 canlı programının yayımında problem yaranıb. Olayın məlumatına görə verilişdə Musayevlər ailəsi qonaq olub. Belə ki, Təranə Qumral Musa Musayev ifa etdikdən sonra qızları Sevgimcan və Qumral proqramda yer alıb. Verilişdən sonra Təranə və Musa cütlüyü mövzu ilə bağlı paylaşım edib. Onlar bildiriblər ki, efirin dayanmasına səbəb texniki problemlər olub. Buna baxmayaraq, onların qonaq olduğu buraxılış çəkilib və yayımlanacaq. Təranə Qumral və ailəsinin 7 canlı verilişindən olan möhtəşəm foto görüntülərini sizlərə təqdim edirik. Buyurun, izləyin.